Bax, budur erməni vandallarının Laçın şəhər qəbirstanlığında gördükləri əl işləri. Baxın, qəbirstanlıq tamamilə yararsız haldadır. Orada rəhmətli şəhid qardaşımız Rəhmənin qəbri. Onun qardaşları o günə bu lövhəni gətirdilər, vurdular. Allah rəhmət eləsin. Alçaqlar, şərəfsizlər. Qəbirlərimizi bax görən nə günə qoyublar. Bax budur. Onlar ümumiyyətlə yer üzündən silinəsi bir millətdir. Yer üzündən silinəsi. Çox az qəbirlərin daşlar durur, çox az. Xaraba qalmış yerlər. Baxırsınız. Torpağa bir anı qoyan şərəfsiz erməni. Heç bir erməninin Azərbaycan torpağında yaşama haqqı yoxdur. Niyə ölmürsünüz? Niyə ölüb yerə girmirsiniz? Niyə? Sizin özünüzə insan deməyə haqqınız yoxdur. Yoxdur, ola da bilməz. Ola da bilməz. Hələ bu harasıdır ki, Allah sizin bəlanızı verəcək. Bu dağıdılmış kəndlər, şəhərlər, qəbirstanlıqlar. Allah sizin bəlanızı versin.